Aprelin ortalarında Bakıda Qarabağın bərpasına həsr olunmuş böyük biznes forum keçiriləcək. Türk Şurasının baş katibi Bağdat Amreyevin sözlərinə görə forumda şuraya üzv ölkələrin əsas biznes dairələri iştirak edəcək. Üç həftə əvvəl Prezident İlham Əliyev ilə görüşdə Türk Şurası ölkələrinin Azərbaycanın azad olunmuş ərazilərinin bərpasında iştirakını müzakirə etdik. Bundan başqa hələ noyabrın 2-sində Türk Ticaret və Sənaye Palatasında olan onlarla, nüfuzlu biznesmenlə Bakıya səfərimiz zamanı Azərbaycanın İqtisadiyyat Nazirliyi ilə artıq bu plan üzərində işləməyə başlamışdıq. Bu dəfə bütün məsələləri biz cənab Prezident İlham Əliyev ilə bir daha təfərrüat ilə müzakirə etdik. Bununla bağlı Türk Şurasının bütün üzv ölkələrinə səfər etdim. Biznes dairələri ilə görüşdüm. Hamı Qarabağın bərpası proqramında işləməyə hazırdır. Razılaşmışıq ki, aprelin ortalarında Bakıda azad olunmuş ərazilərin bərpasına həsr olunmuş böyük biznes forum keçirək. Türk Şurası ölkələrindən onlarla bir şirkət, yüzlərlə sahibkar burada iştirak edəcək. Bərpa planı əsasən infrastruktur, sənaye, yaşayış və digər obyektlərin tikintisini nəzərdə tutur. Bundan başqa Türk Şurasının üzv ölkələri Qarabağda dağıdılmış mədəni abidələrin bərpası proqramında da iştirak edəcək. TürkSOY, Türk Akademiyası, Türk Mədəni İrs Fondu maksimum dərəcədə bu işə cəlb olunacaq. Работам по реабилитации освобожденных территорий.